Biz hardasa işləyirik, amma bu o demək deyil ki, işimiz həmişə olacaq. Onlar onu göstərir ki, müxtəlif səbəblərdən işimizi itirə bilərik. Bilin ki, işinizi itirsəz, sizə işsizliyə görə pul ödəniləcək. Yaxşı xəbərdir. Yeni qanun tətbiq ediləcəyi vaxtını Milli Məclisin Sosial Siyasət Komissiyasının sədri Hadır Rəcəbli bizə də xəbər verdi. İşsizlikdən sığorta əslində 1 yanvardan başlayacaq. Biz o büdcəni təsdiq elədik. O büdcə 89 milyon manat təxminən gözlənilir. 89 milyon az rəqəm deyil. Milyonlar işini itirən vətəndaşa ona görə veriləcək ki, o növbəti iş tapana qədər dolana bilsin, xərcləməyə pul olsun. Vətəndaşı artıq sığorta haqqından istifadə etməklə, yəni aylıq gəlir əldə etməklə sığorta şirkəti tərəfindən ödənilən yeni iş yeri axtara bilsin və yeni iş yeri tapdıqdan sonra təbii ki, sığorta ödənişləri dayanır və vətəndaş yenidən sığortalanmış olur. Yəni burada məqsəd ondan ibarətdir ki, işsiz vətəndaşlarımızın sığortası həyata keçirilsin. Aha, yaxşıdır, yenidən sığortalanırsan. Beləliklə, işsiz vaxtı ac-yalavac vəziyyətə düşmək halları olmur. Sosial problem yaşamırsan. Yaşayıb görmüşük ki, indiyənə kimi maaşın 22%-ni işə götürən, 3%-ni isə işçi sığorta fonduna ödəyirdi. Bəs indi, yəni yanvarın 1-dən vəziyyət necə dəyişəcək? İndi gələn ildən 22,5% işə götürən ödəyəcək, 3,5% işçi ödəyəcək. Yəni 1% əmək haqqı fondundan sığorta, işsizlikdən sığorta fonduna köçürüləcək. 1% ödənişin çoxalması heç kimin rahat etməsin. Təki işini itirənə o pullar ödənilsin ki, həyatında pul baxımından narahatlıq yaşamasın. Pulun hesablanması qaydası da bəllidir. Diqqətli olun. Sonra hər hansı səbəbdən işsiz qaldıqda, işsizliyə görə sizə ödənilən pullardan xəbəriniz olsun. Yəni, işçinin işsiz qaldığı ilk iki ay ərzində həmin məbləq 100% məbləğində ödənilir. Daha sonra isə 3-cü, 4-cü aylarda daha da azalır, 5-ci, 6-cı ayda isə ən az səviyyədə ödənilir. Aha, bunu bildik. Onu da bildik ki, iş yeri bağlananda, işçi ixtisara düşəndə və s. halda işsizliyə görə pul alacaq. Amma bəzi hallarda o pulu almaya da bilər. Məsələn, insanın əmək qabiliyyətini itirməsi, xəstələnməsi, müxtəlif qəza keçirtməsi nəticəsində işsiz qalması, işini itirməsi və s. hallar da bunun tərkib hissəsinə çevrilsin. Amma hələ ki qanunda bunu bu qədər dar götürüblər, təminatı, sığorta hadisələrini dar götürüblər. Amma məsələni dar düşünmək də olmaz. Məsələn, kimsə fikirləşməsin ki, işdən azad oldum, ən azı 6 ay ərzində işsizliyə görə pul alacağam. Yox. Siz işsiz qaldığınızı sübut edən sənədlərə təqdim etməlisiniz ki, bu pulu ala biləsiniz. Məsələn, ən azı məşğulluq fonduna davamlı olaraq müraciət etdiyiniz sənədi göstərməlisiniz. İş tapsanız isə yeni iş yerində ən azı 12 ay işləməlisiniz ki, yenidən işsiz qalanda pul ala biləsiniz. Eynən Fransa qanunları və fransızlar kimi.